Vətən müharibə iştirakçısı Abbasov Mahir. Mən dəfələrlə gəlirəm Gəncə şəhərindən bura. Bizə deyirdilər ki, biz dəfələrlə müraciət eləmişik Müdafiə Nazirliyinə. Müraciətə əsasən də bizə deyirlər sizin döyüş əmriniz yoxdur. Biz də ona əsasən biz getmişik, döyüş əmrimizi də ortaya çıxartmışıq hərbi hissələrdən. Bizim döyüş əmrimiz var. 0100 nömrəli əmr ilə 191 nömrəli hərbi hissəyə Kəlbəcər Nazan Murovdağ silsiləsi istiqamətində düşmən təxribə kəşfiyyat qruplarını törədəcək hücuma fəaliyyətində iştirak eləmişik. Bizə də deyil, gedirik Sabiyəzə, Sabiyəzdə Müdafiə Nazirinin nümayəndəsi var. Bizə ona deyirik, veteranımız var. Birinci bizə dedilər ki, sənin adın var veteranlıq siyasında. Sonra mən bir aydan sonra gedirəm, deyir, sənin adın yoxdur, imtina gəlib. Sizin sənədləriniz geri qayıdıb korpusan. Mən də deyirəm, nə səbəbə görə, bizim axı döyüş əmrimiz var. Deyir, sən müdafiədə olursan, sən arxada olursan, sizə düşmür veteranlıq. Siz keçən çəkilişimizdə Nazirlər Kabinetində ərzə yazmışdınız. Bəli, üzr istəyirəm, ayın 23-ü. Həmin ərzə mənə gəldi, cavabı mənə gəldi. Ondan əlavə mənə zəngdə gəldi. Deyirdi ki, ad familiyam dedim, Bağrov Eyvaz. Və mənə deyirdi ki, siz harada olmuşsunuz, hansı hərbi hissələrdə olmuşsunuz, ad soyadı deyəndən sonra, hərbi hissəni deyəndən sonra məzumat boyu elədilər. Təzədən mən 3-4 dəfə də yığdım, cavab vermədilər. Təzədən komandirlərimizlə danışdım. Deyir, bizə də eyni qaydada, eyni formada elədilər və cavab vermədilər. Burdan da demək istəyirəm ki, burada bəzi, məsəl üçün, biz danışırıq. Mediada, məsəl üçün, bizim uşaqlara təzyiq göstərilir. Məsəl üçün, elə uşaqlarımız var ki, məsəl üçün, burada çıxış eləyir. Məsəl üçün, gedirir, həmən, məsəl üçün, rayondan gələnlər var. Cəllabaddandır, Xaçmazdandır, Qusardandır. Həmən rayonların reisləri çağırır bölməyə, polisləri. Deyir, məsəl üçün, biz bu günlərim burada məsələn toplantı qurmuşlar, öz haqqımızı istəməyə gəlmişik. Başqa qeyri istəyilmək istəmirik burada. Biz ancaq haqqımızı istəmək. Həmən o haqqlarına görə 15 sutka, 20 sutka basırlar içəri. Yəni fakt bunu sübutla deyə bilərəm. Bu günlərin bizim bir yaxın uşağımızın, yaxın dostumuzun, qardaşımızın bu dəqiqə hal-hazırda elə vəziyyətdədir. 15 sutkadır. Cəlləbat polisinə dönənlərim apardılar. TikTokda səhifə açırıq. Həmən onu naxada apardılar bölməyə. Deyirlər ki, sən öz haqqını tələb etmə. Nəyə görə? Oğru verəməmişəm, baş yarmamışam, nə edəmişəm, torbamı qormuşam da. Fakt vardır, yaxşı, mən səndən razı, bir söz demirəm. Əgər dərim, sən bizə o medalı, nəmin, veteranlığı çox görürsənsə, heç kimə vermə. Fakt heç kimə vermə də. Elə nazirlər var, deputatlar var, məsəl üçün, qohumları, sən onlara rahatlıqla verə bilsən, bizə verə bilmirsən, nəyə görə? Arxa kənd sovetliyi yalnızlığı. Ölkü şəxslər aldığımız iştirakçı ama biz hərbi forma giymişik, işləyirmişik, olmuşuq, bizə vermir. Onda belə çıxır ki, qabaqki şəhid olanda.